الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugün Allahın müvəffəqiyyəti ilə, Allahın izni ilə sira dərslərimizin sonuncu 16-cı dərsini götürəcəyik və müəllif İbn Əbil-İz Əl-Hənəfi, Allah ona rəhmət eləsin, 92-ci beytdə belə buyurub: Və mətə İbrahimu fil amil əxir vəl-cəbəli əsləmə vəsmuhu cərir. İbrahim sonuncu ildə vəfat etdi, Cəbəli də İslama girdi, adı Cərir idi. Sonra da Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhə başlayaraq buyurur: Və mətə İbrahimu fil amil əxir huval amul aşiru minəl hicra. İbrahim sonuncu ildə vəfat etdi, sonuncu il, yəni hicrətin 10-cu ili. Qal ibn Həcər fil isabə, İbrahim ibn Seyyidil Bəşər, Muhammed ibn Abdillah ibn Abdülmuttalib ibn Həşim, ummuhu Məriyyətül Qıbtiyyə, vələdəthu fi dil hicəti sənətə 8 və mətə sənətə 10. Və İbn Həcər Əl-İsabə kitabında demişdir ki, İbrahim, yəni İbn Muhammed sallallahu aleyhi və səlləm, yəni Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin oğlu, bəşəriyyətin seyyidi olan Muhammed ibn Abdullah ibn Abdülmuttalib ibn Həşimin oğlu İbrahim. Anası Məriyə Qıbtiyyədir və anası onu hicrətin 8-ci ilində Zilhiccə ayında dünyaya gətirmişdi və İbrahim əleyhissələm 10-cu ildə, hicrətin 10-cu ilində vəfat etmişdi. Və qavluhu vəl-cəbəli bisukun ilyə mura'atən lil-vəzn əsləmə və ismuhu Cərir İbn Abdillah Əl-Bəcəli Əs-Sahabiyyül-Cəlil və kənə İsləmuhu fi hədihi sənə. Və Bəcəli Əl-Bəcəliyyü deyilməlidir əslində, lakin burada Əl-Bəcəli deyir, çünki vəzni qorumaq üçün, şeirin, qəsidənin vəznini qorumaq üçün. Və o, bu ildə, yəni hicrətin 10-cu ilində İslamı qəbul edir və adı isə Cərirdir. Cərir İbn Abdullah Əl-Bəcəli və o, böyük, yəni hörmətli səhabələrdən biridir. Və onun demək İslamı, İslama girməsi bu ildə baş vermişdir. Cəzəməl vaqidiyyü bi ənəhu vəfədə alə nəbiyyi sallallahu aleyhi və səlləmə fi şəhri Ramazana sənətə 10 və ənə nəbiyyə sallallahu aleyhi və səlləm bəəfəhu ilə zil xaləsa. Vaqidi tarixçilərdən biri cəzimlə, qətiyyətlə demişdir ki, yəni Cərir İbn Abdullah Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına hicrətin 10-cu ilini Ramazan ayında gəlir və Peyğəmbər sallallahu aleyhi və səlləm onu Zülxaləsaya göndərir. Zülxaləsa da nədir? Zülxaləsa cahiliyyə dövründə bütün adıdır, büt yerinin adıdır. Necə ki, Buxarədə keçən səhih hədisdə gəlir ki, Cərir İbn Abdullah rəvayət eləyir, deyir ki, Kənə beytun fil cahiliyyəti yuqalu ləhu Zülxaləsa vəl-kəbətul yəməniyyə vəl-kəbətul şəmiyyə. Deyir ki, cahiliyyədə, cahiliyyət dövründə, dönəmində bir ev var idi, ona Zülxaləsa deyirdilər, həmçinin ona Yəmən kəbəsi və həmçinin də Şam kəbəsi deyirdilər. Fəqalə li ən-nəbiyyü sallallahu aleyhi və səlləm ələ turihuni min Zülxaləsa və deyir ki, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm mənə dedi ki, məni Zülxaləsadan yəni xilas edə bilərsənmi, yəni rahatlaya bilərsənmi? Fənəfartu fi mi'ətin və xamsinə rakibən fəkəsərnəhu əl-hədis. Və deyir ki, mən 150 atlı ilə, yəni 150
minikli ilə yola çıxdım və biz onu sındırdıq. Yəni o bütü, o evi, büt yerini sındırırlar. Və sonra müəllif 93-cü beytə keçir və deyir ki: "Və həccə həccətəl vəda'i qarinə və vəqəfəl cüm'ətə fiyhə əminə." O, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm vida həccini qiran formasında etdi və cümə günü Arafada əmin amanlıqla dayandı. Və həccən nəbiyyü aleyhissalatu vəssəlamu fi hədəl əm, əl-əmil əxir, əl-əşiri minəl hicrə. Peyğəmbər sallallahu aleyhi və səlləm bu ildə, yəni sonuncu ildə, hicrətin 10-cu ilində həcc etdi. Həccətəl vədə və sümmiyyət hədil həccətu həccətəl vədəi liənnəhu aleyhissalatu vəssəlamu vəddə fiyhə əshəbə. Niyə görə bu həcc vida həcci adlandırılıb? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bu həcdə öz əshabı ilə vidalaşıb. Və qalə fiyhə: "Fəinni lə ədri ləalli lə əhüccü bədə həccəti hədihi." Və demişdir ki, o həcc vaxtı demişdir ki, mən bilmirəm, bəlkə bu həcdən sonra daha bir də həcc eləmədim. Və kənə həccuhu aleyhissalatu vəssəlam qarinən aləssahihi min əqvali əhlil ilm. Və elm əhlinin daha səhih olan rəyinə görə Peyğəmbər sallallahu aleyhi və səlləmin həcci qiran həcci olub. Yəni qiran həccin üç formasından biridir. Və mə'nə qarinən ey ənnəhu qarənə beynəl həcci vəl umrəti fələbbə bihimə mə'ə və səqə aleyhissalatu vəssəlamu hədiyə. Və qiran həcci də nədir? Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm həclə ümrəni bir yerdə eləmişdi bu vida həccində, onlara təlbiyəni, yəni ləbbeyk Allahumma deyərək, yəni niyyəti tələffüz edəndə onları ikisini birdən niyyətlənmişdi. Yəni həclə ümrəni bir yerdə birləşdirib etmişdi və özü ilə bərabər həcdə kəsəcək heyvanı da aparmışdı. قال ابن القيم رحمه الله في الزاد إنه أحرم قارنا لبضعة وعشرين حديثا صحيحة صريحة في ذلك فساقها ثم بين من أخطأ في ذلك. ابن قيم زاد المعتدي يركي Peygamber sallallahu aleyhi ve sellem 20'den artıq sahih ve manası yani aydın olan yani birbaşa hadislere göre bu həcdə məhz qiran həcci eləmişdi. Yəni, qiran həcci niyyəti ilə ehrama girmişdi və bunu dedikdən sonra İbn Qeyyim o hədisləri qeyd edir. Sonra isə bu məsələdə səhv edənləri, yəni səhv rəyləri bəyan edir. Kim bu məsələdə başqa söz deyib və bu xatadır, xata olmasını qeyd edib. Və buradan biz başa düşürük ki, səhirəyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem məhz qıran həcci eləyib. Və vəqəfəl cüm'ətə fiyhə əminə, ey ənnəl vəqfətə fi tilkə sənəti kənət yəvməl cümə. Və müəllifin deməyi ki, bu ildə yəni cümə günü əmin amanlıqla dayandı. Yəni demək istəyir ki, Arafada dayanmağı bu ildə cümə gününə düşmüşdü. Arafa cümə gününə düşmüşdü və Peyğəmbər sallallahu aleyhi ve sellem Arafada əmin amanlıqla dayanmışdı. Cəfi sahihəyni ən Umar ibn-i Xattabi radiyallahu anhu ənə raculən minəl yəhudi qalə ləh Yə əmirəl müminin Əyətun fi kitabikum təqraunəhə Ləu aleynə məşərəl yəhudi nəzələt Lətəxəznə dəlikə liyəvmə idə. Buxari və Müslimdə keçir ki, Umar ibnül Xattabın hədisi, o belə demişdi. Yahudlərdən olan bir kişi dedi, ey müminlərin əmri, yəni Ömərə xitabən deyir, sizin
kitabınızda, yəni Qurani Kərimdə bir ayə var ki, siz onu oxuyursunuz. Əgər o bizə, yəni yəhudilərə nazil olmuş olsaydı, biz o günü bayram seçərdik, bayram edərdik. Qalə eyyü ayə? Ömər də soruşur ki, hansı ayə? Qalə əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu əleykum ni'məti və rədiytu ləkumul İsləmə dinə. Yəhudi də bu ayəni Maidə surəsinin 3-cü ayəsində deyir ki, Allah Taala buyurub, bugün mən sizin dininizi tamamladım, sizə olan neymətimi tamamladım və sizə İslamı din olaraq yəni bəyənib seçdim. Qalə Umar, qad ərafnə dəlikəl yəvmə والمكان الذي نزلت فيه على النبي صلى الله عليه وسلم وهو قائم بعرفة يوم جمعة. وعمر ona deyir ki biz o günü bilirik və peyğəmbər sallallahu alayhi və sallamə bu ayənin nazil olduğu yeri də bilirik. O cümə günü Arafada dayandığı halda o vaxtı bu ayə ona nazil olmuşdu. Sonra 94-cü beyt və unzilat fil yawmi bushra lakum el yawma akmaltu lakum dinakum. Həmin gün sizin üçün müjdə nazil edildi. Bu gün sizin dininizi tamamladım. Ey fi zalika el yawmi ashiyata arafa nazalat hadhihi el ayatu el kerime. El yawma akmaltu lakum dinakum wa atmamtu aleikum ni'mati wa raditu lakum el islam dinə. Yəni, müəllif bu beytlərdə demək istəyir ki, həmən gün Arafa axşamı bu ayə, bayaq tərcüməsini dediyim, mənasının tərcüməsini dediyim ayə Peyğəmbər sallallahu aleyhi və səlləmə nazil oldu. Kəmə cəə fi hədisi Umar ibn-i Xattabil müxarraci fis sahihin əl-mütəqəddimi zikruh. Necə ki, bayaq keçən, səhiyyəndə keçən Ömər ibn Xattabın hədisində olduğu kimi bu şura aləkum, yəni sizin üçün müjdə fəhiyyə bişaratun bəşşərahum bihə fi zəlikəl yəvmi heysu əkmələ təalləhum dinəhum fələ yəhtəcunə ilə dinin qeyri və lə ilə nəbiyyin qeyri nəbiyyihim salavatullahi və sələmu aleyh. Niyə görə bu şura, niyə görə müjdədir? Çünki Allah Taala həmən gün müsəlmanları müjdələdi və xəbər verdi ki, onların dinlərini tamamlayıb, kamil edib və onlar başqa bir dinə ehtiyacları yoxdur. Onların başqa bir dinə ehtiyacları yoxdur və başqa bir peyğəmbərə ehtiyacları yoxdur. Növbəti beytdə müəllif buyurur, وَمَوْتُ رَيْحَانَةَ بَعْدَ عَوْدِهِ və 29 müddətən min ba'dihi. Deyir ki, o, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm qayıtdıqdan sonra Reyhanə vəfat etdi. Onlardan, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin zövcələrindən 9-u ondan sonra yaşadı. Yəni Peyğəmbərdən sallallahu əleyhi və səlləm sonra yaşadı. Və məutu Reyhanə rəziyallahu anhə ba'd audihi ay ba'd audin nəbiyə alayhi s-salatu vəs-salam min el-həcc. Və Reyhanənin, onun, yəni Peyğəmbərin dönməyindən sonra, qayıtmağından sonra vəfatı, yəni Peyğəmbər s.ə.v-in həcdən qayıtmasından sonra Reyhanə vəfat edir. Və səbəqə bəyanu ənnəhə mimmə əfə Allahu aleyhi min səbəyə bəni Qureyza və ənnəhə min sərarihi və imaih və leysət min əzvaci s.ə.v-i s.ə.v-i aleyhi. Və öncəki dərslərdə də qeyd olunmuşdu ki, Reyhanə Peyğəmbər sallallahu aleyhi və səlləmin Bənu Qureyza qəbiləsindən, yəni ora yürüş nəticəsində əldə etdiyi əsir qadınlardan, cariyələrdən biri idi və Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi deyil idi, onun cariyəsi idi. Və qad qalə l-Həfz ibn Həcər fil isabə və mətət qablə vəfəti nəbi aleyhi s-salatu və səlam بستة عشر شهرا وقيل لما رجع من حجة الوداع وهو الذي اختاره الناظم رحمه الله فابن حجر إصابة دير كي
Reyhanə Peyğəmbər sallallahu aleyhi və səlləmin ölümündən 16 ay əvvəl ölmüşdü və bəzilər isə deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vida həccindən qayıtdıqdan sonra ölmüşdü və bu rəyi də bizim müəllif bu qəsidədə qeyd edib. Yəni, bu barədə ixtilaf var, lakin bizim müəllifin rəyinə görə Reyhanə məhz Peyğəmbər sallallahu aleyhi və səlləm vida həccindən qayıtdıqda dünyasını dəyişmişdi. Və tis'u min əzvaci nəbi aleyhissalatu və səlam işlə müddətə min bədihi, ey min bədi nəbi sallallahu aleyhi və səlləm. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından sonra onun zövcələrindən 9-u yaşamışdır. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdiyidə onun 9 zövcəsi var idi. Qal ibn-ül Qeyyim fi kitabihi zəd və la xilafə ənnən nəbiyyə aleyhissalatu və səlam tuvfiyə ən tis'in və kənə yaqsimu minhunnə li səmanin ey ədə səudətə və hiyə zəvcun ləh və ləkinnəhə vəhəbət leylətəhə li Ayşə radiyallahu anhə. Və İbn Qeyyim zəddə deyir ki, bu məsələdə ixtilaf yoxdur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 9 zövcəsindən vəfat etmişdi. Yəni, o vəfat edəndə onun 9 zövcəsi var idi və onlardan 8-inin, yəni günləri, gecələri onlardan 8-inin arasında bölürdü. Çünki Səudə onun zövcəsi olsa da öz gününü bilirsiniz ki, Ayşəyə hədiyyə etmişdi. Və sonraki beytdə müəllif deyir ki, وَيَوْمَ الْاِثْنَيْنِ قَضَى يَقِينَ اِذْ اَكْمَلَ الثَّلَاثَ وَالسِّدِّينَ Birinci gün, yəni həftənin birinci günü, yəni bu yəqinliklə belədir, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdi o zaman ki, 63 yaşı tamam olmuşdu. وَالدَّفْنُ فِي بَيْتِ بْنَةِ الصِّدِّيقِ fi mövzi'il vəfati an təhqiqi və Sıddiqin qızının evində dəfn olundu vəfat etdiyi yerdə və bu dəqiqdir. Və müddətü təmridi xumsə şəhri və qilə bəl thülsün və xumsun fədri və onun xəstə yatması, yəni ölüm xəstəliyində yatması 12 gün çəkdi, bəziləri isə bunu 16 gün olduğunu deyib, bunu bil. Və yəvməl-isneyni qada ey tuvfiyə salavatullahi və sələmuhu aleyhi fi yəvməl-isneyni yəqinən fəhüvəl-yəvməl-ləzi vulidə fihi aleyhissalatu və sələm vəl-yəvməl-ləzi bu'isə fihi vəl-yəvməl-ləzi tuvfiyə fihi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm həftənin birinci günü vəfat etmişdi. Bunu yəqinliklə deyə bilərik və bilirsiniz ki, həftənin birinci günü Peyğəmbər sallallahu aleyhi və səlləmin doğulduğu gündür. Həmçinin onun Peyğəmbər kimi, elçi kimi göndərildiyi gündür. Həmçinin onun vəfat etdiyi gündür. Fəqubidu duhə yevməl-isnin min şəhri rabiyənil əvvəl. Peyğəmbər sallallahu aleyhi və səlləm birinci gün duha vaxtı, yəni zöhr namazından öncə Rabi əvvəl ayında vəfat etmişdi. Rəvə şeyxani ən Ənəs bin Məlik radiyallahu anhu ənə Əbə Bəkrin kənə yusalli ləhum fi vəcəi Rasulillahi sallallahu aleyhi və səlləmə ləzi tuvfiyə fi və Müxalifə Müslimin səhihlərində Ənəs bin Məlik rivayət eləyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdiyi xəstəliyi, yəni səbəbi ilə vəfat etdiyi xəstəliyi vaxtı insanlara Əbu Bakr namaz qıldırırdı, imamlıq eləyirdi. Hətta izə kənə yəvmül isneyni və hum sufufun fissalə. Deyir, birinci gün idi və müsəlmanlar, səhabələr namazda səf-səf düzülmüş haldaydılar. Kəşəfə Rasulullah sallallahu aleyhi və səlləm sitrəl-hücrə
فنظر إلينا وهو قائم كأن وجهه ورقة مصحف. Və deyir, bu zaman Peyğəmbər sallallahu aleyhi və səlləm hücrənin pərdəsini açdı və bizə baxdı. Və o deyir, ayaq üstə idi, sanki üzü mushaf vərəqi idi. Yəni, Quran oxunan mushaf vərəqi idi. Thümmə təbəssəmə Rasulullah sallallahu aleyhi və səlləmə dahikə. Sonra isə gülərək təbəssüm etdi Peyğəmbər sallallahu aleyhi və səlləm. Qalə, فبهتنا ونحن في الصلاة من فرح بخروج رسول الله صلى الله عليه وسلم. Və Ənəs deyir ki, və biz namazda olarkən Peyğəmbər sallallahu əleyhi və səlləmin çıxmağına sevincimizdən, yəni təəccübləndik. ونكص أبو بكر على عقبيه ليصل الصف. Və Əbu Bəkr yəni arxa-arxaya gəldi ki, səffə çatsın. Yəni, Peyğəmbər sallallahu aleyhi ve selləmə yer versin imam keçməyə. Və zannə ənə Rasulallah sallallahu aleyhi ve selləmə xaricun lissalə. O elə bildi ki, Peyğəmbər sallallahu aleyhi ve selləm namaz qıldırmağa çıxıb. Fə əşara iləyhim Rasulullah sallallahu aleyhi ve selləmə biyədihi ən ətimmu salətəkum. Peyğəmbər sallallahu aleyhi ve selləm isə əllə onlara işarə elədi ki, namazınızı tamamlayın. Qalə thumma daxala Rasulullah sallallahu aleyhi və səlləm fə arxas sitra. Və sonra da deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sonra yəni öz hücrəsinə girdi və pərdəni aşağı çəkdi, indirdi. Qalə fətuvfiyə Rasulullah sallallahu aleyhi və səlləmə min yevmihi zəlik. Və sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həmin gün vəfat etdi. إذ أكمل الثلاثة والستين أي أنه عليه الصلاة والسلام توفي عن 63 سنة جاء في الصحيحين عن عائشة رضي الله عنها أن النبي صلى الله عليه وسلم توفي وهو ابن 63 63 yaşını tamamladıqda vəfat etməsi barədə beytdə qeyd eləyir. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm 63 yaşında vəfat etmişdi. Necə ki, Buxari və Müslimdə Ayşə anamız, Allah ondan razı olsun, rəvayət eləyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 63 yaşında vəfat etmişdi. Və cəhə fi sahih Müslimin ən Ənəsin radiyallahu anhu qalə qubidə Rasulullah sallallahu aleyhi və səlləm və huvə bunun 63 və Əbu Bəkrin və huvə bunun 63 və Umaru və huvə bunun 63. Həmçinin səhih Müslimdə Ənəs, Allah ondan razı olsun, rəvayət eləyir ki, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 63 yaşında vəfat etdi, Əbu Bəkr da 63 yaşında vəfat etdi, Ömər də 63 yaşında vəfat etdi. وَالدَّفْنُ فِي بَيْتِ بْنَةِ الصِّدِّيقِ اَيْ اَنَّهُ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ دُفِنَ فِي بَيْتِ عَيْشَةَ فِي حُجْرَتِهَا. Və Peyğəmbər sallallahu aleyhi ve selləm Sıddiqin qızının evində dəfn olunub. Bunun mənası odur ki, Peyğəmbər sallallahu aleyhi ve selləm Ayşənin hücrətində, onun evində bastırılmışdı. Fi məvdi al-vəfati li-annahu thabata anhu alayhi s-salatu was-salam fi al-hadith annahu qala lan yuqbar nabiyyun illa haythu yamut. Və öldüyü yerdə, vəfat etdiyi yerdə bastırılıb, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdu ki, bir peyğəmbər yalnız öldüyü yerdə, vəfat etdiyi yerdə qəbrə qoyulur, yəni bastırılır. فَدُفِنَ فِيهِ عَنْ تَحْقِيقِ اَيْ عَنْ عِلْمٍ مُحَقَّقِ وَدَلِيلٍ بَيِّنْ جَاءَ فِي الصَّحِحَيْنِ عَنْ عَيْشَةَ رَضِيَ اللَّهُ عَنْهَا قَالَتْ إِنْ كَانَ رَسُولُ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ لَيَتَعَذَّرُ فِي مَرَضِهِ اَيْنَ أَنَا الْيَوْمِ اَيْنَ أَنَا غَدًا اِسْتِبْطَاءً لِيَوْمِ عَيْشَةَ فَلَمَّا كَانَ يَوْمِ قَبَضَهُ اللَّهُ بَيْنَ سَحْرِ وَنَحْرِ وَدُفِنَ فِي بَيْتِي. Peyğəmbər sallallahu aleyhi və səlləm və biz bunu dəqiqli ilə bilirik, açıq aydın dəlillə bilirik ki, Ayşə anamızın evində, onun hücrəsində dəfn olunmuşdur.
Çünki Buxari və Müslimdə keçən hədisdə Ayşə anamız buyurmuşdu. Peyğəmbər sallallahu aleyhi və səlləm xəstəliyində yəni Ayşə anamızın gününü, növbəsini axtarırdı. Yəni halı pisləşdikdə, artıq ölümü yaxınlaşdıqda soruşurdu ki, bu gün mən hardayam, sabah mən hardayam? Yəni istəyirdi ki, Ayşənin evində olsun. Öldüyü vaxt Ayşənin evində olsun və Ayşənin gününü axtarırdı, onu şövq edirdi. Və deyir ki, və Ayşə anamız da deyir ki, və mənim günüm olduqda Allah Taala onu, yəni canını mənim boynum, belə deyək də, boğazım və sinəm arasında aldı, yəni elə vəziyyətdə olanda Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdi və deyir ki, mənim evimdə dəfn olundu. Və rəvət Tirmizi fi şəmaili və Nəsai fi Sunan el-Kubra bi sənədin sahihin an Salim ibn Ubeyd və kana min ashabi Suffa qal. Və sonra da şeyx deyir ki, Tirmizi Şəmail kitabında, həmçinin Nəsai Sunan el-Kubrada səhih sənədlə Salim ibn Ubeyddən rəvayət edirlər və Salim ibn Ubeyd də Suffa əhlindən idi, səhabi idi. Qalə Uğmi alə Rasulillahi sallallahu aleyhi və səlləmə fi maradihi fəəfaq. O deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xəstəliyində özündən gedir, sonra özünə qayıdır. Yəni, sonra ayılır. Fəzəkrə hədisən təvilə. Sonra uzun bir hədis rəvayət edir səhabi. Və fihi qavlun nəsili Əbi Bəkr. Və bu hədisdə insanların Əbu Bəkrə dediyi sözü qeyd eləyir ki, insanlar Əbu Bəkrə belə dedilər. Ya sahibə Rasulillahi sallallahu aleyhi və səlləm, əyudfənu Rasulullahi sallallahu aleyhi və səlləm, deyirlər ki, ey Allah Rəsulunun dostu, Allah Rəsulu dəfn olunacaq? Qalə nəəm, deyir ki, bəli. Qalə eynə, deyirlər ki, harada? Qalə fil məkəni ləzi qabadallahu fihi ruhəh, fə innəllaha ləm yəqbid ruhəhu, İllə fi məkanin tayyib. Fəalimu ən qad sadaq. Və Əbu Bəkrdən soruşanda ki, harda dəfn olunacaq Peyğəmbər sallallahu aleyhi və səlləm, o belə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın onun ruhunu aldığı yerdə dəfn olunacaq. Çünki həqiqətən Allah onun ruhunu yalnız gözəl, təmiz bir yerdə alıb. Fə insanlar bildilər ki, Əbu Bəkr düz deyir. Və müddətü təmrizi, yəni müddətü maradı nəbi aleyhissalatu vesselam, ləzi tufiyə fihi xumsə şəhri, xumsu şəhr sittətü eyyəm, və xumsəhu isnə əşərə yəvmə, və hədə qavlun. Və beytdə keçir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin təmriz müddəti, yəni xəstə yatdığı müddət, yəni onun vəfat etdiyi xəstəliyi nəzərdə tutur. Və xumsə şəhr, yəni bir ayın iki dəfə beşdə biri, çünki bir beşdə bir altı gündür, iki dəfə, bunu iki qatı isə 12 gündür. Bu bir rəydir. Yəni bəzi alimlər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ölüm yatağında, ölüm xəstəliyində 12 gün qalıb, yatıb. Və qeylə bəl sülüs, və qeylə bəl sülüsün. Bəziləri isə deyirlər ki, yəni ayın üçdə biri. Sülüsü şəhri əşrətü əyyəm. Ayın üçdə biri 10 gündür. Və xumsun, ey xumsu şəhri sittətü əyyəm. Və üstə gəldə 5-də 1, 5-də 1 də nədir? 6 gündür. Ayın 5-də 1-i də 6 gündür. Və məcmu'u zəlikə 16 yəvmə. Və bunun da toplayanda 16 gün eləyir. Yəni 10 gün birinci, sonra 6 gün, 16 gün eləyir. Və ləəllə muraduhu bil xumsi ey təqribə. Və ola bilər ki,
alimin yani 5'te 1 deməsi təqribən olsun. Yəni təqribən 5'te 1 demək istəyib. Və burada məsələ ondan ibarətdir ki, yəni məsələdə ixtilaf var. Bəzi alimlər Peyğəmbər sallallahu əleyhi və səlləmin ölüm xəstəliyində 12 gün yatdığını qeyd edirlər, bəziləri 16 gün və başqa rəylər də var və bu barədə də Qala İbn Kəsir, İbn Kəsir deyib, rahimehullah, fil fusul, fəməkəsə vəcən 12 yevmə və qila 14 yevmə. Fusul kitabında İbn Kəsir deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm xəstə halda 12 gün qaldı və bəzi alimlər isə deyirlər ki, 14 gün qaldı. Və qala el-Hafiz İbn Həcərin fi Fəthil-Bari vəxtulifə fi müddəti maradihi fəl-əksəru alə ənnəhə 13 yevmə və qila bi ziyadəti yevmin və qila bi naqsihi və qila 10 əyyəm. Və Hafız bin Həcər də Fəthülbəri də deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin xəstəliyinin müddəti barədə alimlər ixtilaf ediblər. Çoxluq deyir ki, 13 gün çəkib, bəziləri isə bir gün az, yəni 12 gün, bir gün çox, 14 gün deyiblər və bəziləri də 10 gün deyiblər. Yəni belə başa düşürük ki, ən az deyilən rəy 10 gündür. Yəni 10 gün və 10 gündən çox Peyğəmbər sallallahu əleyhi və səlləm bu xəstəlikdə qalır, sonra vəfat eləyir. Fədri ey fə'ləm zəlik bi işbəiliyə və beytin sonundakı fədri sözü də artıq biz buna öyrəşmişik ki, vəzinə görə vəzin düz gəlsin deyə qəsidədə müəllif bunu istifadə eləyir. Yəni bunu bil və yəni də uzadır oradakı, yenə deyirəm, vəzin düz gəlsin deyə. Ondan sonra keçirik sonuncu iki beytə, 99-cu və 100-cü beytlər. وَتَمَّتِ الْأُرْجُوزَةُ الْمِيئِيَّةِ ف۪ي ذِكْرِ حَالِ اَشْرَفِ الْبَرِيَّةِ Və yaradılmışların ən xeyirlisinin halı barədə 100 beytli urcuza, yəni qəsidə bitdi. Sallə aleyhilləhu rabbi və alə ashabihi və əlihi və mən tələ. Rəbbim Allahın salavatı onun, yəni Peyğəmbərimizin, əshabının və ailəsinin və davamçılarının üzərinə olsun. Və bununla da beytlər bitir, qəsidə bitir və sonuncu iki beytin şərhində Şeyx Əbdürrəzzaq deyir: وَتَمَّتِ الْأُرْجُوزَةُ الْمِيئِيَّةِ لِأَنَّ عَدَدَ أَبْيَاتِهَا 100 بَيْتٍ وَلِهَذَا سُمِّيَتِ الْأُرْجُوزَةُ الْمِيئِيَّةِ Və deyir ki, yüzlük urcuza, yəni hərfi tərcüməsi belədir. Niyə görə belə adlanıb? Çünki onun beytlərinin sayı 100-dür. Ona görə də Əl-Urcuzətül Mi'iyyə, yəni yüzlük, belə deyək, Urcuzə, qəsidə. Fi zikri həli əşrafil bəriyyə, eyin nəbiyyil kərim, salavatullahi və sələmu aleyh. Yaradılmışların ən xeyirlisinin halı barədə və bu da kimdir? Peyğəmbərimizdir, sallallahu aleyhi və səlləm. Və hiyə Urcuzətün bədiyətün, حاوية لخلاصة منتقات لسير النبي الكريم صلوات الله وسلامه عليه مع عناية دقيقة عند سرد أحداث السيرة بذكر التواريخ وبو أرجوزة بو قصيدة çok güzel bir قصيدة ve o Peygamber sallallahu aleyhi ve sellemin sirasının seçilmiş hulasesini özünde ehate edir. Ve bununla da beraber müəllif bu qəsidədə dəqiqliklə siranın hadisələrini, tarixlərini qeyd edərək nəyib zikr edib. Ardıcıl şəkildə, gözəl şəkildə tarixlərə uyğun olaraq hadisələri zikr edib. Sallallahu sallə aleyhilləhu rabbi xatəmə hədihil manzumətə tayyibətən nafiətə bis salatə alə rasulilləhi salavatullahi və sələmü aleyh. Və müəllif rəhməhullah bu gözəl, bu faydalı qəsidəni, şeiri, mənzuməni Allah Rəsuluna salavat deməklə
yekunlaştırır, bitirir. Ve ala ashabihi ve alihil kirami radıyallahu anhum ve men tela ey ve men tabi'ahum bi ihsanin ila yevmiddin. Hemçinin ondan sonra Peygamber sallallahu aleyhi ve sellemin hörmətli ailəsi və əshabına və onlardan sonra da onların yolunu gözəl şəkildə davam edən, gedən insanların, müsəlmanların yəni üzərinə salavatla bitirir. Və sonra da Şeyx Abdurrazzaq dua eləyir və buyurur ki, وَأَسْأَلُ اللَّهَ الْكَرِيمَ رَبَّ الْعَرْشِ الْعَظِيمِ أَنْ يَجْزِيَ النَّاظِمَ الْإِمَامَ ابن أبي العز الحنفي رحمه الله خير الجزاء على هذا النظم البديع. Allah'tan kerim olan Allah'tan əzəmətli ərşin Rəbbi olan Allah'tan istəyirəm ki müəllif İmam İbn Əbil İz Əl-Hənəfini Allah ona rəhmət eləsin bu gözəl şeirə, bu gözəl qəsidəyə görə ən yaxşı mükafatla mükafatlandırsın. وَاَنْ يُثَقِّلَ بِهِ مَوَازِينَهُ يَوْمَ لِقَاءِ اللَّهِ عَزَّ وَجَلَّ və bu qəsidə ilə onun Rəbbi ilə qovuşacağı gündə tərəzisini ağır eləsin, yəni yaxşı əməllərindən yazsın. وَاَنْ يُعْلِيَ بِهِ دَرَجَاتِهِ və bu şeir, bu qəsidə səbəbiylə onun dərəcələrini qaldırsın, ucaltsın. وَاَنْ يَنْفَعَنَا جَمِيعًا بِمَا عَلَّمْنَا və bizim hamımızı öyrətdiyimiz şeylə, yəni bizi faydalandırsın. Və ən yəcələ mə təəlləmnəhu hüccətən lənə lə əleynə və bizim öyrəndiyimiz şeyi, elmi bizim üçün hüccət eləsin, bizim əleyhimizə hüccət eləməsin. Və ən yəhdiyənə iləyhi sırata müstəqimə və bizi doğru yola hidayət etsin. Amin. Mən də amin deyirəm şeyxin duasına. Sonra da deyir: Allahumma inna nes'aluka imanan daiman ve ilman nafi'an ve hadiyan qayyima. Allahım, biz səndən daimi iman, faydalı ilm və düzgün yol, düzgün hidayət istəyirik. Və təvfiqə limə tuhibbuhu və tərdahu min sədidil əqvali və salihil əməl və həmçinin səndən sənin sevdiyin və razı qaldığın düzgün sözlər və salih əməllərə sənin bizi müvəffəq etməyini istəyirik. Vallahu ələm, Allah ən yaxşı biləndir, ən düzgün biləndir. Və sallallahu və səlləmə alə əbdihi və rəsulihi nəbiyinə Muhammedin və əlihi və sahbihi əcməin və Peyğəmbərimizə sallallahu aleyhi ve sellem və onun ailəsinə və əshabına hamısına Allahın salavatı olsun və mən də şeyxin bütün dualarına amin deyirəm və bununla da sirə dərslərimiz yekunlaşır.